sentyabrın 6-sında Müdafiə Nazirliyinin en sayılı hərbi hissəsinin hərbi qulluqçusu əsgər Məmmədağa Məlikzadənin odlu silahdan atəş açmaqla özünü öldürməsi faktı əsasında Hərbi Prokurorluğun İstintaq İdarəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müvafiq maddələri ilə istintaq aparılır. Bu barədə Kanal 13-ə Baş Prokurorluqdan məlumat verilib. İstintaqla en sayılı hərbi hissənin baş çavuşu Fərəməz Abbasovun rəis kimi hərbi xidmət üzrə vəzifələrinin yerinə yetirilməsi zamanı belə vəzifələrin yerinə yetirilməsi ilə əlaqədar tabeliyində olan şəxsə əsgər Məmmədağa Məlikzadəyə qarşı zor tətbiq etməsinə əsaslı şübhələr müəyyən edilmişdir. Fərəməz Abbasov Cinayət Məcəlləsinin 329.2.1-ci tabelikdə olan hərbi qulluqçuya qarşı zorakı hərəkətlər təkrar törədildikdə maddəsi ilə təqsirləndirilən şəxs qismində istintaqa cəlb edilməklə Bakı Hərbi Məhkəməsinin müvafiq qərarı ilə barəsində həbs qəti imkan tədbiri seçilmişdir. Hazırda cinayət işi üzrə istintaq davam etdirilir. Məlumatda qeyd olunub.